Dostlar salam, yenidən qarşınızdayam. Mən çalışacağım bugün de maraqlı bir məlumatı sizə ötürüm. Mən Xəlilzadə Nihat artıq 10 ildən çoxdur ki Koreyada yaşayıram və hal-hazırda Koreya dövlət məmuru olaraq çalışıram. Bildiyiniz kimi bugün aslında həftə sonudur, amma həftə sonu olmasına baxmayaraq biz işləyik və xaricilərə yardım məqsədilə dövlət tərəfindən ayrılmış məbləği, daha dəqiq desək Seul icra hakimiyyəti tərəfindən ayrılmış məbləği təqdim etmək üçün həftə sonları da işləyirik. Bu barədə biraz məlumat vermək istəyərdim. Yəni kimlər bu yardımları əldə edə bilərlər, nə qədər əldə edə bilər, hansı vizan sahibləri əldə edə bilər və s. Belə deyim, ilk başta kimlər bu məbləğləri əldə edə bilərlər? Hal-hazırda əlində tutduğum vərəq vasitəsilə çalışacağım daha dəqiq məlumatları sizə ötürüm. Çünki belə də qısa zamanda daha çox məlumat ötürmək istəyərdim. İlk öncə D1, D3, D5, D10, E1, E10, F2, F4, F5, C1, C1-10 çıxılmaq şərti ilə H1 və H1 və H2 belə deyim də H1 və H2 vizaları müraciət edib və belə deyim öz şanslarını yoxlaya bilərlər. Təbii ki, burada əsas məsələ bunu vurğulamaq istəyirəm. D2 və D4 vizaları çıxılıb. Nəyə görə? Çünki Koreyada D2 vizası tələbə vizası, D4 vizası isə belə deyim, Koreya dil kursu tələbələrinə verilən vizadır və bu vizaların məqsədi Koreyada işləmək olmadığına görə, yəni belə deyim, heç bir gəlir məqsədi ilə Koreyaya gəlmədiklərinə görə bu vizalar xaric olunublar. Və həmçinin başqa vizalar ki, hansılar ki biz vurulamadıq, onlar ya əvvəlcədən Koreyalılara yardım verilən vaxtı almış vizalardır, ya da ki ümumiyyətlə həmin insanların Koreyada işləməsinə icazə verilməyən vizalardır. Bundan əlavə hansı ki belə deyim, Koreyada əgər hər hansı bir viza altında 90 gündən artıq Koreyada yaşamışsınızsa və həmin viza sizə işləmək icazəsi verirsə, siz artıq belə deyim, bu yardımdan yararlana bilərsiniz. Amma bir şərt var ki, əsas məsələ ortalama gəliriniz. Əgər bir ailədə bir şəxsinizsə, 1.757.194 vondan gəliriniz çoxdursa, onda bu yardımdan istifadə edə bilməzsiniz. 1.757.194 vondan gəliriniz aşağıdırsa, artıq siz belə deyim, bu yardıma müraciət edə bilərsiniz. Ailənizdə əgər iki şəxs varsa, onda 2.991.980 vondan gəliriniz aşağıdırsa, siz müraciət edə bilərsiniz. Yuxarıdırsa müraciət edə bilmirsiniz. Əgər ailənizdə 3 nəfər varsa, 3.870.577 vondan gəliriniz aşağıdırsa, siz müraciət edə bilirsiniz, yuxarıdırsa müraciət edə bilmirsiniz. Ailənizdə 4 nəfər varsa əgər 4.749.174 vondan gəliriniz aşağıdırsa müraciət edə bilirsiniz, yuxarıdırsa müraciət edə bilmirsiniz və beləncə davam edir. Əslində Koreyada hal-hazırda azərbaycanlılar arasında 5 nəfərdən, ailəsində 5 nəfərdən çox olan insan tanımadığıma görə geri qalan məlumatları düzü lazımsız hesab edirəm və bundan əlavə əgər ailənizdə 1-2 nəfər varsa, 1-2 nəfər olduqda 300 min yardım ediləcək. 3-4 nəfər varsa 400 min, 5-6 nəfər varsa artıq 500 min yardım olunacaq. Yardım hansı belə deyim, hansı müddətdə verilir? Siz müraciət etdikdən, tam müraciətiniz qəbul olduqdan sonra 2 həftə içərisində sizə cavab veriləcək və siz yaşadığınız ərazinin district ofisindən, belə deyim də, hansı ki qu deyirlər, qu ofisindən gedib sizin üçün xüsusi ayrılmış kart əldə edə bilərsiniz və həmin kartla belə deyim, gündəlik alış-verişinizi və s. edə bilərsiniz. Bu yardıma müraciət vaxtı nə qədərdir? Avqustun 31-i saat 9-dan, yəni artıq başlayıb, sentyabrın 25-i axşam saat 5-ə kimi. Çünki normal dövlət orqanlarının işləmə vaxtı saat 5 olduğuna görə saat 5-ə kimi müraciətlər qəbul olunur və əgər siz
özünüz bunu bacarmırsınız, yəni belə deyim də, müraciət edə bilmirsinizsə, yaşı çox olan insanlar xüsusilə internetdən yaxşı istifadə edə bilmədiklərinə görə birbaşa bizim mərkəzimizə gəlib və ya belə deyim, hər hansı bir xaricilərə yardım mərkəzinə gedib Seul daxilində müraciət edib yardım əldə edə bilərsiniz. 9-dan 6-ya kimi işləyirik və həftə sonlarında sırf bu yardımı xaricilərə daha qısa müddətdə, daha rahat formada çatdırmaq üçün həftə sonlarında artıq çalışırıq və həftə sonlarında buyurub gələ bilərsiniz. Başqa müraciətlər üçün artıq mərkəzlər bağlıdır. Çünki korona bilirsiniz artdığına görə artıq mərkəzlər fəaliyyətini dayandırsa belə sırf bu məqsədin, yəni yardım məqsədi ilə nə vaxt istəsəniz müraciətlərinizi ünvanlaya bilərsiniz. Başqa əgər yardıma ehtiyacınız varsa, təbii ki, yəni belə deyim də, bu maddi yardımlar əlavə əgər hər hansı bir, nə bilim, fərqli suallarınız varsa, artıq e-mail və ya zəng vasitəsilə mərkəzə ünvanlaya bilərsiniz. Bundan əlavə sizə verilən yardımları dekabrın 15-nə kimi istifadə etməlisiniz. Yəni belə deyim də, hardasa bu ilin sonuna kimi. Çünki bilirsiniz dostlar, əgər dövlət büdcəsi ayrıldıqdan sonra artıq dekabrın sonuna kimi bu büdcənin nəticələri göstərilməlidir və artıq yardım da o büdcədən çıxarıldığına görə dekabrın 15-nə kimi verilməlidir ki, 25-nə kimi artıq reportlar hazırlanılsın və nə qədər pulun büdcədən çıxarıldığı dövlətə təqdim olmalı və internetdə paylaşılmalıdır. Bundan əlavə fərqli dillərdə qəbul etmək olar, amma fərqli dillər onsuz bizim, yəni Azərbaycan dilində və ya ingilis dilində və ya Koreya dilində, Koreyada yaşayan azərbaycanlıların yəni çoxu Koreya dilində bildiyini görə birbaşa Koreya dilində müraciət edə bilərlər və ya bütün mərkəzlərdə ingilis dilində mümkün olduğuna görə birbaşa ingilis dilində də müraciət edə bilərsiniz. Belə dostlar, əgər hər hansı bir sualınız, bu barədə hər hansı bir sualınız olsa, mənə birbaşa ünvanlaya bilərsiniz. Çalışacağım, cavablandırım və ümidvaram bu çətin vəziyyətdə hər kəs belə deyim də, bu yardımdan yararlana bilər. Özünüzə yaxşı baxın, sağ olun. Hər hansı bir belə deyim də, sizi maraqlandıran mövzu olsa, birbaşa sualınızı verə bilərsiniz və çalışacağım qısa müddətdə cavablandırım. Sağ olun, salamat qalın.